Yani döyüş belə bir şeydir ki, müharibə ümumiyyətlə belə bir şeydir ki, oradan heç kəs sağ çıxacağını düşünmürdü. Ya şəhid çıxacaqdın döyüş meydanından, ya da yaralı şəkildə çıxacaqdın. Yani elə bir döyüş idi ki, bu çox yani çətin, yani əlbəttə ki, bizim üçün çətin deyildi. Düşmən qorxub qaçırdı, düşmən adımızı belə işləndə ki, sütəyinatlılar gəlir, həqiqətən də silahını belə qoyurdu, qaçırdı. Qazi Rasim Hacıyev Şamaxıdanından olub. 8 ildir ordu sıralarında nümunəvi xidmət göstərib və xidmətini xüsus təyinatlı qüvvələrdə davam etdirib. 2-ci Qarabağ müharibəsinin şiddətli döyüşlərində öndə gedən hərbi qulluqçularımızdandır. O döyüş zamanı düşmənin canlı qüvvələri ilə bərabər hərbi zirehli texnikalarında məhv edib. Müharibədə ilk yaralanmasına baxmayaraq o ilkin tibbi yardımlardan sonra yenidən döyüşlərə qatılıb. Bir çox ərazilərimiz işğaldan azad edildikdən sonra növbəti dəfə yaralanır. Düşmən tərəfindən atılan raketin zərbəsinin təsiri nəticəsində baş nahiyəsinə xəsarət alır və döyüş qabiliyyətini itirir. Torpaqlarımızın işğaldan azad edilməsi Rasimin ən böyük arzusu idi və bu gün o da bu döyüşlərdə iştirak etdiyi üçün çox sevinclidir. Füzuli rayonundan döyüşlərə başladıq. Yəni Füzuli rayonunda biraz çətin oldu bizim üçün o postları yarmaq, çünki 30 il idi, onlar o postları gücləndirmişdi, birinci sətləri deyək də belə. Birinci sətləri yarmaq bizim üçün çox çətin oldu. Orada biz şəhiddə verdiyi bir çox yoldaş, döyüş yoldaşlarımız, qardaşlarımız yaralandı da. Yani biz o birinci səddi yarandan sonra artıq bizə dedilər ki, Cəbrayıla dirəliyəcək. Biz sevinirdik ki, yəni həm də bir fəxr eləyirdik ki, ilk dəfə bizim ayağımız dəyəcək 30 ildən sonra o torpaqlara. Yəni Cəbrayıl aldıqdan sonra da dedilər ki, Şuşuya tərəf gedirik, artıq Şuşuya hücum edəcək, Füzulinin şəhərin özünə gedəcək, oranı azad edəcək. Yəni, düzdür, şəhidlərimizin itkisi ilə də üzülsək belə, amma onların qanını yerdə qoymamaqdan ötürü daim irəli gedirdik, fəxrinə gedirdik ki, yəni, bu torpaqları biz azad edirik. Rasimin iki balaca övladı var. Balaca oğlu Fatihin hələ bir yaş tamam olmayıb. Qızı Elif isə 3 yaşındadır. İndi onlar da vətənpərvər ruhda böyüyür. Elə qəhrəman ataları Rasim Hacıyev kimi. Deyirdilər, körpələrin duaları tez qəbul olur. Mən də ağlımda onu saxlamışdım ki, inşallah qızımın duası məni evimizə zəfərlə qaydar. Torpaqlarımızı tam şəkildə alandan sonra zəfərlə evə qayıtmaq. Düzdür, Allah Taala bizi iki gözəl mükafatın arasında qoymuşdu. Bir şəhid olub Peyğəmbərimiz s.ə.v-in ordusuna qoşulmağı, bir də zəfərlə evə qayıtmağı. Yəni şükür, bu günə də min şükür. Yəni mən düzdür şəhid olmaq arzusundaydım, şəhidlik nəsib olmadı, amma eyni bir mükafatla Allah Taala mükafatlandırdı, zəfərlə evimizə qayıtdıq. Döyüş zamanı Rasimin ən böyük arzusu Şuşaya çatmaq idi və döyüşlərin başlandığı gündən üzərində gəzdirdiyi 3 rəngli şanlı Azərbaycan bayrağını oraya sancmaq. Lakin döyüş vaxtı bu arzusunu yerinə yetirə bilməsə də Rasim hələ də həmin bayrağı saxlayır. Tezliklə bu bayrağı Şuşada dalğalandıracaq. Döyüş vaxtı Rasim üçün ən çox narahat olan və qürur duyanlardan biri də onun valideynləri olub və bu gün onların sevinci yerə göyə sığmır. Hə, onu da fəxr eləyirəm ki, belə bir oğlun anasıyam. Belə bir oğlanların anasıyam. Döyüş mən olayım, müharibi geçtik, söyləməyi üçün fəxr edirdim. Ancaq bir qadım da var ki, burada şəhid ola bilər, məsələn, şəhs ola bilər. Da o, da onu demək, belə deyək ki, nətər olar. Bir də onu oturub durub, Allaha dua edirdim ki, Allah şəhid olsunlar, ancaq əsir düşməsinlər. Rasimdən mən fəxr edirəm. Yaxşı ailə canlıdır. Həməşə bizə kömək olub, dəstək olub. Mən o ilə fəxr edirəm. O gedib müharibədə yaxşı iştirak edib. Zəfərlə qayıtdığına görə mən fəxr edirəm. Bugün Rasim və Rasim kimi qalib ordunun fərdləri ilə bütün Azərbaycan qürur duyur. İndi hər kəs bu qəhrəmanlara və onları dualarla döyüşlərə yola salan və qarşılayan valideynlərə bir ömür minnətdar olacaq.